Sonra sizin için bir tane de 50% indirim veririm. Bak bu paltara. Polenpo'nun en güzel plasiz bahalı paltar. 490 manattı bu, 500 manat. Bu paltarı sizin için indiririk 250 manata hanımlar. Bak 50% indirim bahalı paltarı da birini alıblar. Bunlar düşür indirime. Bak bunlar düşür indirime. Sonra sizin için 50% indirim veririm. En güzel plasiyamızdı bu. Bunu indirmirəm, yok. Bu 370 manattı. Bu indirilmiş. Yok, indirmiş. Bu inmiş, ha? Bu ekskluzivdir. Okey, bu inmedi. 370 manat. Sonra bu geldi, təzə ocaq 2 dənə qaldı. Neçiyədir, baxaq. Plisedonu 50% indirimdədir. 120 manata düşdü. Nə? Plisedon. Plisedon dedim də. Hanlar, bu bilirsiniz necə olur? Bunu giyinmək lazımdır. Bunun bana belə qaçdı, görürsünüz burada qaçdı, bu yaxasında. Belə X-star yaranır. Bax belə. Bax belə X-star yaranır da. Bunu gerek gəlib giyəsiz, başa düşəsiz. Bu belə bilinmir nədir? Super da paltardı ya. Bu o kadar gözəl paltar çıxdı ki. Bu 2 dənə qalıb, 180 manatdır. Bu böyük bədənlərə gedir. Yazıb 42. Amma bu neçəyə gedir? Hə? 42 yazılı, bu gedir 46-ya. 44-46. Yani bunu 50-50 54-ə qədər. 42-dən 54-ə edəcəm. Bu handa bir paltarım deyə. Ən gözəl maldır. Ən gözəl. Həqiqətən ən gözəl maldır. Bu da baxın bir dənə qaldı. Bax bu gözəlliyi də 250 manatdır. Bir dənə qaldı. Salamlayıram Aynur Fəmsin. Enməz bu. Yox, enməz. Niyə ensin ki bu gözəllik? Sonra bax bu. Enir, enir. Enmir. Enmir. Yox. Oo, mən deyirəm enir. Yox, enmir. Biraz endirək də bunları. Bax bu 372 manatdır. Enmir, yox, endirmir. Yox, endirmir xanımlar. Bax bu enmədi. Mən elə bildim bunlar inəcək. Görək nələr inəcək. Bu enmir, hə, dəqiq. Xeyr. Məhərrəmi gəlir, ha, endirmirsən. 350-yə. 350-yə. Bəs bu? Yox. Bunları ilahi çox sevir, çox xoşlayır. Endirmirəm. Qalıb, satın sən 380 manatdan. Bəli. Endirmirsən. Yox. Endirmir xanımlar, göstərirəm, baxın. Sonra. Bunu indirirsen indirmirsen? Bunu indiririm. Bir dənə qalıb. Ən gözəl. Bunun yaşlı zadı hanı bitti hamısı? Hamısı bitti. 370 manat bir dənə qalıb. Onları bu da bitəcəkdi. Hı hı. 370 emmədi bu da. Hadi bebeklər, hadi bebeklər. Görək bugün nələr indirəcək Laxan, maraqlıdır. Bu da onda istəyirsən indirim eləyək. Okey, belə gedək sonra ortaya keçək. Okey, hə, keçdik bura. Bəs o birisini niyə göstərmədin? Bunu. Bəli. Hə, unutdum da çünki. Belə bir plasiyamız da var xanımlar, bax bu da çox gözəl plasiyadır. Sonra bunu indirək edirsən, fikrim bu yana gəldi, maraqlı görüm nəyə indirəcəksin. Bunları indirirsən. Bunlarda əslində indirim yoxdur, cüzi bir şeylər eləyərik. 585-dir. 500-ə verərik. 50% indirəm. Yox, xeyr. Yox, xeyr. 500-ə. Yəni, məhərrəm gəlir. 10 gün, 20 gün vaxtımız qalıb. Eləmirsən, hə, indirim bunları. Yox, 50% yox. Özü bilir də, eləmirsən. Bax belə, bunları da eləmirsən, yox. Yox. Daha onda nə indirim oldu bu canlı, xanımlar? Neyse, bunlar özəl tasarımdır. Bunları görsünüz ki, indirmir. Satmasa belə indirmir. Çünki bilir də, özü-öz düşünür. Neçiyədir bu? 500 manatadır, hə? Yox. Bahadır. 500-ə budur. Bir dənə qalıb. Canlıda görürəm də mən nə var, nə yox. Belə də bilmirəm ki, 750 manatdır. Şikarında paltardır. Eləmir də indirim qız. Özü-özünü hörmətli sanır. Hə, valla. Bu da bir dənə qaldı, 500 manat. Bir dənə qaldı. Maşallah. Satır da özünə əmindir də. Bilir ki, gələndə işə gəlmir, gəlmir, gələndə bir dənə mısını satır. İşte 500 manat. Gələndə deyən hər gün buradayam da. 570 manata emmir. Yox, emmir. Yox, emmir. 570 manata bir-bir qalıb bunlar. Emmirlər. Hə də bir söz saxlayır da, yəni ki, belə alan adam bilinir ki, kim, yəni 500 manatlıq da aldı, giydi. Va belə, saxlayır da özü bilir. Statusunu saxlayır, statusunu qoruyur. 450 manatdır. Belə bir gözəl plasiyadır. Emir, bilirəm, indi komentlər hamısı yazır sənin üçün negatif ki, en, hə? TikTokda yazırlar, bəli. İlaç, bu da Emir yox, satıldı, hə? Rəng bərəng yazıcı. Satıldı. Bu da bir dənə qaldı, 450 manata. Bəli. Bahalı mal satır da bu qız. Yəni, firması da çox bahalıdır. Yəni, Bakıda olmayan bir firmadır, onu mən indirə bilmirəm.
Sağ ol, sağ ol. Hoşum bu... geldi. Öz el işi, özel tasarımı. Neşeyedi bu? 600. 600 idi ama öyle. İndirerim biraz bunu. İsteyen olsa biraz. Tabii hanımlar. O benim. Yok, darıkmayın. Burada kalın. Eli kardeşiniz ölmeyeyim. Sizi cümden geçe indirmeyeceğim. İçeride. Bu. Yazılı heveslensin. Cemaat duası olsun. Çok sağ olun. No, eləni indiririk, indirə bilmədik, nəsə indirə bilmir. Çünki mal bahadır, maliyyət bahadır. Bunlar özəl tasarımdır. 1000 manat deyərsin də bunlar bahalı baltalardır. 2000'li baltalardır, elə zaten 500, 400, 300 ucuz-ucuz qiymətlərdir bunlar üçün. 250 manata. Bu da enməz yəqin. Yox, o da enmir. Sonra bu mama qrupa cürbəcüydü. Hamısı satıldı, hə? Mama qrupa. Hamısı satıldı. Aha, heç bu da öldü, bir dənə qaldı. Neçəyədi? 250 manata indirimlə, hə? Bəli. Böyük bədəni 50-56 bədən. 50-56 bədən xanım xatın mamalar üçün. Tam da mənə bura nəyə çıxartmışsan yuxarı işlə deyilir. Bu gözəllikləri göstərmək üçün. Hə. Mən göstərmirəm, bax, bunlar göstərməyəndə satırıq biz axı. Biz bunları dəqiqədə at canlı ilə hörmətlərə sal eləmirik. Düzdür, düzdür. Bura bizim VIP ilahənin sarayıdır. Heç olmasa mənə üçcan lazım, siz üçün bu sıranı indirərik. Onu indirəcəyik, tamam. Ay, sağ ol, çünki bir sıra indirim verərsən. Bu böyük bədəndir, ona görə açdım ki, görəsiniz. Bir dənə qalıb 250 manat. Oğul anası paltarı, sambalı olur. Oğul anası, sambalı oğul anası. Bax, belə super paltar. Həh, keçirik növbəti sıraya və başlayıram təqdimata. Bu da burada olmalıdır bir dənə. Bəli, bir ədəd qalıb bunlardır. 450 manat xanımlar, bax bir dənə qalıb, 5 rəngiydi, 3 rəngiydi, hamısı satıldı. Allah qoysa bir də Məhərrəmdən sonra bunların lap təzələri gələcək. Direktə baxacaq, inşallah siz yazın. Nələr hazırlayırıq, nələr zakaz eləmişik. İndi bunlardır da Məhərrəmiyə qədər toylarla bunlarla idarə edirik. Super mallarını. Emməzsən, hə, yəqin bu şedevri. Yox. Heç yedi bu. 490 manata belə bir şey. Böyük bədən, belə bir gözəllikdir. Gəlin anası. Gəlin anasına. 450 manata bunun rəngləri hanı bəs? Hə, de burdadır. Onun sireni. Daha sonra belə çernilmisi xanımlar. Yəni fərqli eksklüzivdir. Bu da 5 filialda, 10 filialda, 5 butikdə, 10 butikdə 200-250 manatlıq paltarlardan deyil də. Heç yanda yoxdur. Bir dənə bizdədir 500 manatadır. 490 manata bax. Bir dənə mor qalıb, bir dənə sinyi qalıb, bir dənə də qara qalıb hanımlar. Qarası da bir gözəllikdir. Baxın. Bax 490 manata. Sabaha yoxdur bu. Satılacaq. Hə, sabaha yox. Bir-bir qalıb da, indi bir-biri də satasam bitəcək. Bax belə şey. Günlərə xanım ehtiyac yoxdur. Çox satılacaq. Gözəldir. Yəni qız səviyyə qoruyur da. Azdı malı, amma bundan bahalı paltar yoxdur Türkiyədə. Elə mallardır burada bu dəqiqə. Ademey 100 manata, 200 manata hamısını satdıq, bitirdik. Səviyyə mallardır, yəni səviyyə mallar. Yəni uzun paltar 100 manata açıb tökürlər karobka ilə, görürsünüz hamısı. Bu odur da, bu paltardır. Bu əl işi, bu sənə. Bu əl işidir, özəl tasarımdır. Yəni, bunlar şedevrdir, şedevr. Belə gözəllikdir. 580 manatdır, bax, bu gözəllik. 580 manat. Bunlar da, bax, bir-bir qalıb gözəllər. Prosta göstərirəm, baxın, bunlar da enməsə, super paltallardır. Super paltallardır, bəli. Sarı xam yəqin çıxmamışsınız, ikinci mərtəbəmizə. Bunlar zaten yaxşı, 350 manatdır. Belə. Sonra buna baxın, xanımlar, bax, bir dənə qalıb. Baxaram, ayaq xanım. Bax, 250 manat budur. Bu da, baxaq, görək bu neçəyədir. 380 manat, bax budur, super paltarlarda, super, super, super. Amma yenə yaxşı da arasın, 3-5 dəmal sizin üçün endirim elədim. Sonra, bu endir enmir. Endirək bunu. Endirirsən, hə, bunu. Görürsən, bax, bu gözəlliyində paltarı endirir. Neçəyədir, baxa, 314 manatdır, 200 manata versən. Verərik. 200 manata yoxdur belə paltara, Bakıda. Amma biz veririk, bax bunu. Sonra... Bu paltar indirirsən. Valeriyanla indirək. İndirək. 200 manata verək.
Hala bak 200 manata indirim paltar alıram size. Bunlar 200 manatlık paltarlar değil ha, bunlar 500 manatlık paltarlar. 200 manata indiririk bak bu güzeldir. 200 manat. Sonra bak bu 400 manattı. 396 manat yakin ki bu inmeyecek ha. Böyle paltar inmez. Yok. Polenpo firması da güzel değil. Bunu indirerek. Bunu indirerek. Neçede? Özü. Özü evvel olup 300 manat. 200 manat indirerek. 200 manat. Ben de 150 manat. İstiyorsan indir. 50% indirim edirem buna. 150 manat. Ademe'ye de der. Bizde Ademe'ye satılmış. Gelin alın. Çünkü bir tane kalıp 50% indirem. Bak böyle. İsmail'e bak kalmayacak. İlaç. Gəlin də sənə alaq önə zəhmət olmasa bax buranı göstərəcəm. Gedə-gedə bizə koordinatları ver. Koordinatları verim də. Sizə 420 nəfər TikTok izləyicimiz var burada. 250 nəfər də Instagramda izləyicilərimiz var. Maşallah 670 nəfər. Bəli. Bu bir ədəd qalıb ha bu gözəllik. Bu gözəllik bir ədəd qalıb. Super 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 paltar, super. Bax belə super paltar. 46 rəzmiyyət toyuqlarımız var. 350 manata. Bəli. 350 manat. Bir de bu 350 manatlıklar emmez ha, hamının zakazları. Yok gelin. Bunlar emir. Prosto göstereyim. Bu güzelliği göster. Möhteşem dondu. En yani, sevilenimiz daha bu ne hanım? Özü özünü satır bu donumuz. Moskova'ya toya gönderdik evet. Ki hanıma. Türkiye'ye toya gönderdik. Dünen bir hanıma ha. Verdik. Bugün bir hanıma yani, verdik. Batının sarayları alıp diyelim bunu. Handa bir Eday. Ünvan Bülbül Prospekt 58. Aa, Eluks, Nihalit, bak. O toylar bunları giyir de bak böyle lüks lüks bak seviye paltallardı çok geçenk ölçü de bunlarda bilirsiniz nedir 50'den 60'a 42'den 50'ye bak evet. Ele var her renk hansı renkde hansı ölçü tapmak olur bak renkler de möhteşemdi evet çok geçenk ve bir de bir roz renginde göster bu güzelliği indirim yokymuş burada güzellik varymış. Bəli, burada gözəlliklər var. Bax, endirim malı deyil. Bir də buna fikrin nədir? Bax, bunu mənə deyil. Bunu biraz endirə bilərik. Belə ağır samballı bir paltardır. Oğul toyuna, qız toyuna gözəl bir seçim ola bilər. Mint rəngdədir, sadəcə ağır paltardır. Ağır paltardır, endiririk. 600-dür bu. Neçəyə eləyirik? 400-ə. 400-ə? Okey, 400. 400 oldu bu. Bəs bunlar 650'dir. Çok gözəldi, möhtəşəmdir. 650 də qalır. Bəli. Möhtəşəm paltardı. Yani bunu adam necə endirsin ki, bu 2000'lik paltardı. 2000 dənə qaş var üstündə. 2000 ədəd qaş var. Bütün elə bilin ki, paltar kalyedir. Paltar özü kalyedir hanımlar. Paltar özü elə bilin ki, bir dənə yüvelerin zərgər izdelyasıdır. Kapalı çarşıda dayanıb şüşənin altında. Elə bir dənə safir komplekti. Amitist bir dənə kalyedir. 20.000 yox 200.000 qiymətində. Neçəyədir? 600 manat. 600 manat. Bu da bir dənə qaldı, hə? Ondan da bir ədəd qalıb. Bəli. Belə bir qəşəng gəlin maması, gəlin bibisi paltarı. Paltarlarımız hamısı Türkiyədən gəlir. Mən heç yuxarıda canlı açmıram, heç çox var. Ne, biz çox var, açmırıq yuxarıda canlımızı. Baraxı, elə şey deyil ki, dəqiqədə canlı aç. Bəli. Səviyyə elitadır. Bu rəng bir dənə qaldı. Bir ədəd qalıb, bu rəngin ölçüləri var. Gör nə gözəlliklər var. Bu gözəlliklərimizə. Bax, bəy maması, bəy bibisi, bəy xalası, gəlin maması, gəlin bibisi, gəlin xalası. Qız adamları belə rəng giyir, açıq xoş. Oğlan adamları bax belə giyir də. Asil zəngin, belə ağır, tünd, çox qəşəng paltarlar. Neçəyədir bunlar? 350-yədir. Hə? 350. 350. Deyirəm, toy paltarınız çox qalmıyıb. Məhərrəmə ayı gəlir. Bir də məhərrəmdən sonra toylar üçün paltarlar olacaq. İndi olmayaydı, elə vaxt nələr açardıq sizin üçün. Allah qoysa, indiki toylar üçün gəlin bunları alın. Məhərrəmidə də gedib, məhərrəmin ortası hə, gedəcək təzə üçün, inşallah. İnşallah. Rıfqa model. İndirməzsən 500 manatdır. Yox. Yox. Tamamlar, bax, indirmiş. Bax, belə. Es yox. Gördünüz də, bax, bu gözəlliklər. İndi ortanı göstərək, amma ortada indirim eləyək. Aha, burada isə indirimlərimiz var, əziz xanımlar, kokteylini. Doylu donlarımıza indirimlər edəcəyik.
Telefonlar bir yan yana tut, ikisini de birleştir Aysa ol. Şimdi bak bu sıranı ben istedim, gösterim oradan çekersen. Var. Akşamınız hayır azizler, bəli. Buradan götür ki ben buranı çekeyim. Tamam. Bugün sattık ha bunlar. Bəli. Şimdi bizi sanki bunları da indirmirəm ha. Şimdi bunları indirəsən yay toyları için bu. Çünkü 20 gün toylar var, sonra Məhərrəm gəlir, yaydan sonraki toylara da bunlar indirmirsən. Bu yay toyları için bu. Bəli. İndirim eləmirsən. Yox, yox. 276 manat. Hələ bugün satmışsan. Siz gəlin, mən sizin üçün indirim eləyəcəm, səs eləmiyorum. Bak bunu. Sonra bunun bir dənə burək qalıb, iki dənə burək qalıb hanımlar. Çok qəşəng paltardır. Çok qəşəngdi. Yani qiyməti də münasibdir. Yani 250 manata, 270 manata da. Yani doğrudan da münasibdir. Mal şunun həqiqətən münasibdir. Elə. Bax belə. Gözəl paltardır. Bu pusqunu yaş yubiley banket, buna nişan, Məhərrəmiyə qədər nə xoş günü varsa hamısına geyinməyir. Super paltardır. Endirmədim ama mən sizə endirəcəm biləsən. Sonra gəlinin anası gəlin paltarında, yoxsa bəyin anası gəlin paltarında. Bu elə bilirəm ki, bu gəlinin bibisidir. Bir gəy giyim, mən də belə bunu yubileylərə də giymək olar, ad gününə də giymək olar, evlad yaşına giymək olar. Yəni, vacib deyil ki, toya giymək. Endirmirsən, yəni saxlayırsan status səhvini, saxla düz edirsən, 260 manatdır. Super paltardır. Baxın, gör nə taparım, ben sizin şeyim. Çünkü yoxdur da bulan. Tərana xam yazır ki, İlahi xam sərtləşib. Yox, İlahi xam bilir neyini. Biz bilirsiniz nələri indiririk, qoyuruq heç neçəyə. Hansı ki bizim mallardan gətirirlər bəzi butiklər, biz onları qoyuruq indirmə bitiririk ki, biz onlardan fərqlənək. Bunlarla biz fərqlənirik ki, bunlar Bakıda ikinci bir yerdə yoxdur. Və alan adam da rahatçılıqla alır, 1000 manatı verir, alır, gelir ki, bilir bir dənə ondadır. Və bu paltarlar şedevrdir, çox bağlıdır, ona görə yoxdur gətirmirlər. Bunların özləri Türkiyədə çox bahadır. İnşallah bir də Türkiyədən çəkərəm, baxarız. Bax, bu gözəllik, bu özəllik, bu şedevral müdür libas, 225 manatdır. Şanel, Şanel, bunu necə indirəsən? Bunu lap sentyabrda, oktyabrda bu toya gir. Bəli. Bax, belə gözə bir dənə qalıb. Bir ədəd qaldı. Sonra, bu bej vintaj, mənə sevdiyim forma libasdır bu vintaj. Hə, bax, bunu necə adamın əli gəlməz endirməyə, hə? Endirməzsən, endirərsən. Bunu endirərəm. Bunu endirərəm. 200 manatdan 100 manata verək. 100 manata, lap elə. Mən endirəndə elə endirirəm də, birdən belini qırıram. Malında, dükanlarında, mağazalarında, malında. Bax, belə 100 manata. Onu sən bilərsən. 100 manat elədim. Sonra... Bunu da indirə bilərik. Bax, bu gözsüz kimin paltarıdır? Keçən dəfə demişəm sənə. Bizim bir neçədən yaxşı kanunlarımız var ki. Bax, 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 razı məli, bax, bu boydadır. Oğlum evlənir. Paltara baxayım. Ne edək? Nanay nanay 100 manat, gəl apar. Va, mən belə edirəm. İlahi onları eləmədim, mən bunları edim sizin üçün. Esma! Baxın bu gözəlliyə. Endirim, endirim. Nə endirim? 300 manatdır. 100 manat, 100 manat. Bax, xanım xatın xanımana paltarı. Aristokrat qadın paltarı. Bax, dünən yazırdı za. Brilliantı Abadok. Abadok brilliantdılar, Siftafor brilliantdılar, Snijok brilliantdılar. 100 manata, 100 manat. Bax, bunlar 100 manata, əla paltarlar. Baxın bu gözəllikləri, indir dəyəli bəy. 300 manatlıq paltar, 100 manat. Diqqətlə baxın, 100 manata ilə bunun nəyinin puludur? Heç nə. Mənə bir görün, bilim ki, bu 100 manat bu üçün nəyinin pulu? Nə bilim, bilmirəm, sən nə inəmək istəyirsən? Bəs buna bax, hələ ilaş. Bu gözəlliyə bir son söz kim deyəcək? 150 manat edirəm. 100 manata paltarı,
50 manata da üstünün balerosunu ayrı da giyin, broş var bütün. Paltallar deyirəm, esteyi. Həqiqətən də, handa bir paltallar, handa bir. Ölçü də deyim sizə. 42-dən 52-yəcən, 50-dən 60, yox, 80-dəcən. 42-dən 52-yəcən, bunlar da elə həmçinin 42-dən 52.